gün şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən onlar da merlərin seçki üsulu ilə seçilməsinin tərəfdarıdırlar mı? Merlərin seçki ilə seçilməsinə münasibət. Merlərin? Bəli. Seçkinin olsa çox gözəl olar. Əlbəttə xalq seçər də onu. Təyin olunmaz. O xalq üçün səmərəli olar. Çox yaxşı olar. Başı mer. Fikirləşirəm, amma dəqiq bilmirəm. Yəqin ki, yenidən həqiqətən seçki olmağını istəyərdim. Mən elə şeydən başım çıxmır. Mer deyək də, şəhər icra hökumətləridir. Paş-paş şəhər icra. Mən burada böyüməmişəm, rayonda böyüməmişəm, buradan da heç kimi tanımıram. Açığını bilmirəm. Hansı rayondur? Akstafa. Akstafa meri yoxdur. İcra hakimiyyəti var. Onların seçki üsuluna keçirilməsi tərəfdarısınız? Bəli, seçilmə olanda səs verdik. Səs verirsiniz, yoxsa verərsiniz? Veririk. İndiyə kimi səs vermisiniz? Bəli. Mer seçirsiniz? Merdən də icra hakimiyyəti. Mən mer yenə deyirəm, bilmirəm də nədir. Baxın, icra hakimiyyəti seçkisi belə deyək, təyinatlı mı olur, seçkilə deyil? Biz bələdiyyən əlindən vermişik, sənəd zat gətiriblər, yazıblar, bozublar elə vermişik. Daha... Kimdir, nəsidir bilmirsiniz? Xeyr, açıqdır. Münasibətim mənim, mən kiməm? Mən vətəndaşam. Mənimlə nələrə nə deyə bilərəm, heç nə imkanım yoxdur, onlarla işim yoxdur. Vətəndaş olaraq haqqınız deyil mi verirsiniz? Haqqımız deyil, ancaq bu ölkədə qanun işləmir. Qanunlar yetdi bağda, qərarlar qayda qoydu, dərinizi gözləyin, ölkədə soyuqa soyuq. Bundan qorunur. Ölkədə soyuqa soyuqdur. Yəni, o kəsdir, bura belə şeylərdir, bura. İndi əvvəlki deyil. Ax, Sovet hökumətdir. Haradasın? Mən fərq eləmir, kim olsa yaxşı olsun da. Abadlıq işləri yaxşı olsun, hər şey yaxşı olsun. Təyinatla seçilənlərdən razısınız? Deyə, panı, mənə hiç bir fərqi yoxdur. Hər kim olsa da işlər yaxşı olsun. Azərbaycanda hər şey yaxşı olsun da. Merlərin seçki ilə seçilməsini istərdiniz mi? Bəli, bəli. Çox yaxşı olardı. Maraqlı bir şeydir. Elə olsa daha maraqlı olar. İstəyərdim, əlbəttə ki. Çox merləri çox insanlar tanımırlar. Ancaq adını eşidirlər. Xeyr. Niyə? Çünki biz Azərbaycan xalqı həmişə öz gücümüz üstündə durmuşuq. Həmişə də yəni cənab prezident İlham Əliyevə yəni minnətdarlığımızı bildirmişik. Çünki o daha yaxşıdır. Bir qərar versin. Sizdə də vətəndaşlarınız deyil, merlərin sözləri. Bəli, söhbət yox. Sadəcə olaraq yəni onun özü seçsə daha yaxşı olar. Seçilən merlərdən razısınız? Əlbəttə ki. İndiyə kimi mer seçkilərində iştirak etmisiniz? Xeyr. Niyə? İştirak eləməmişəm demə. Xeyr, iştirak etməmişəm. Yəni, ədalətli seçki olursunuzsa, iştirak etməyə hər zaman hazırım. Əgər ədalət yoxdursa, təbii ki, iştirak etmək istəmərəm. Yəni, indiyə kimi iştirak etməməyiniz səbəbi? Çünki ədalətsizliyi, haqsızlıqdır ona görə. Əgər haqq varsa, təbii ki, məmnuniyyətlə iştirak etməyi sevərəm.